afiyet olsun sana. Patron, çok sağ ol. Sağ ol ay patron. Uşaqlar, mənim borcu 7 minli maşından kim atar? Təzə çıxıb, güllü tüsəkli. Ölürəm Allah, nə istidi, yanıram Allah. Gedirəm metidə qızlar. Kim idi? Kim attı bunu görmədim. Ay Allah, kraliça, çox sağ ol kraliça. Başımın ağrısından öyle. Gedirəm bu dəqiqə bir şey metidinə. Az onun adı nədir? Neçə vaxtı getmək istəyirəm. Görüşəylə gedəcəkdim, qismət olmadı. Babuşla. Az bu metidin adı nədir? Mir Mövzum Ağa metidi. Artıq yazanlar sizi ona tapşırıb yarayacaq. Çay da az yox, kola. Sizi ora tapşırıb gələcəm. Allah, bu nə istidir. Bilmirəm, mərdəkandakıdır. Bolta vurdum, bir dənə çıxdı. Əslində, hardadır ki o? Harda mərdəkanda? Oz, mərdəkan uzaqda xı. Birim vurdum, çıxdı bolta. 9 manat nə qədə yazdı. Şüvalanda. Fərqi nədir? Metid, metid, metid öldürmüşsün. Allah'a bıraq. Çərşərdə. Çərşərdə. Çərşərdə kim bilir?